Investaz investisiya şirkəti sizi salamlayır. Avropada iqtisadi inkişafın zəif olaraq qalması və iqtisadi islahatların da ləng getməsi avronu təzyiq altına saxlamaqda davam edir. Burada təhlillər onu göstərir ki, avronun dollara nisbətən məzənnəsi 1 dolar 16 sent 20 punktun altında qalmağa davam edərsə, ucuzlaşması 1 dolar 14 sent 70 punkta kimi də davam edə bilər. Bununla yanaşı bu həftənin bazar ertəsi və çərşənbə axşamı Avropada Maliyyə və İqtisadiyyat Nazirlərinin başlayacaq görüşü və Avropa Mərkəzi Bankının sədri Mario Draghi'nin çıxışı da investorlar tərəfindən böyük maraqla gözlənilir. Türkiyə maliyyə bazarlarında isə doların bahalaşması davam edir. Artı 3 lirə 89 quruşa kimi bahalaşan dollar, əlavə olaraq 3 lirə 94 quruşa kimi də bahalaşa bilər. Əlvan metallar bazarlarında isə qızılın 1 unsi üzrə qiyməti 1270 dolların altında ticarət edilməkdədir və qızılın qiyməti 1260 dollar kimi də ucuzlaşarsa, eniş dalğası burada 1252 dollar kimi də sürətlənə bilər. Dünya maliyyə bazarlarında Amerika Mərkəzi Bankının faiz artımına gedəcəyi gözləntilərin yüksək olması qızıl qiymətini də təzyiq altında saxlayan əsas amillərdəndir. Əlavə məlumatlar üçün isə investaz.az/analiz saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırmanıza uğurlar arzulayır.